Şahnaz səni axtarıramla nələri gizlədib? Biz buranı tərk edək, lütfən. Nicat həqiqətənmi ilahənin oğludur? Bu qədər atası ilə oxşarlıq olabilir. DNT testi olacaqmı? Bir ay vaxt alacaqdır. Bir ailənin faciəsi. Anamdan partilisim yox. Həyat yoldaşı imtina etdi. Yoldaşım atıb getmişdi. Və o dəhşətli qəza. Aylar öncə qaynanasının yanından itkin düşən Çinarə. Öldürüb qaynanası qızım. Əməkdaşlarımız Çinarə ilə bağlı hansı bölgəyə getdi? Sifəti tək qan idi. Və nələrlə qarşılaşdılar? Xoşqədəmli verilişi gəlib ölüsünü çıxadıblar həyatdan. Az sonra sən axtarıram da. Mən sonsuz yollara verdim qəlbimi. Taleyim ümmanda tənha bir gəmi. Çox yaxın bildim. Yes, tamaşaçılar. Gününüz xeyir olsun, hər gününüz xeyirli açılsın, itkinləriniz olmasın, dərdləriniz, problemləriniz olmasın. Bugün də studiyaya elə daxil olarkən qaynar xəttimiz 055-101-0147-yə bir qadının göz yaşları ilə yazdığı mesajı oxudum. Xoşqədəm xanım, anam oktyabrın 4-ü evdən çıxıb geri qayıtmayıbdı. Bir az sonra həmən qadının şəkili ekrana gələcəkdi. Ancaq mən 1996-cı il təvəllüdlü Əfkarov Vəzir Mübarizoğlunun da deməli qohumları buradadır. Kim var burada? Qalxın ayağa. Aha, siz. Deməli, Bərdə rayonunun Divanlı kəndində yaşayan vəzir oktyabrın 9-unda işlədiyi plastik qapı pəncərə sexindən çıxıb və evə dönməyibdi. Cibində 260 manat pul olubdu. Siz nəyə olursunuz? Gəlin, gəlin bura, gəlin bura. Əfkarov Vəzir Mübarizoğlu, şəkli ekrandadır, əziz tamaşaçılar. Qohumu studiyamızdadır, Bərdədə. Bərdədə, deməli, Divanlı kəndində yaşayırmış vəzir oktyabr ayının 9-unda iş yerinə gedib və geri dönməyibdi. Vəziri tanıyanlar, bilənlər, qaynar xəttimizi görürsünüz. Bizimlə əlaqə saxlayın. Mikrofonu götürün, mikrofonu götürün. Bilmək istəyirəm ki, vəzirlə ailədə münasibətlər necə idi, atası? Hər şey normaldır. Normal. Daha öncə evdən çıxıb geri gəlməmək kimi bir problemlər olubmu? Belə bir problem olmuyubdur. Elə bil, səhər çıxıb, axşam evə qayıdıbdır, o başqa məsələ. Amma mən gecə gedim, səhər çıxıb. İstədiyi olsun, bir qız sevsin, almasınlar. Yox, yox, elə siz deyən uşaq deyil. Yəni, ondan savayı 3 dənə qardaşı var, subaydı. O son 5-ləridir. Yəni, elə bir problemlə, normal, hər bir şey. Psixoloji durumu yerində, hər şey normal və birdən-birə oktyabr ayının 9-unda yoxa çıxır. Sənətlər üstündə olurmu? Yox, olmaz mı ailə gəlir üçün? Yox, sənə elə gəlir, yox. Niyə onun atası, anası studiyaya gəlməyib? Onlar dünən tipdir. Bugünlər mən burada yaşadığım üçün, madirlərkən danışmışıq, xoşalar qalmaq. Onda sabah ana atası da gəlsin, amma inşallah keç sabaha qalmaz, vəzir tapılar. Əfkarov Vəzir Mübarizoğlu, əziz tamaşaçılar, çox diqqətlə baxın. Vəziri tanıyanlar, bilənlər qaynar xəttimizə zəng edin və Əsədov Azər Bəxtiyaroğlu günlərdir ki, səni axtarıramda axtarılırdı. Həyat yoldaşı hamilə idi, studiyamıza gələ bilmirdi, amma dünən eşitdiyim xəbər məni şoka saldı. Azərin şəklini yığışdıraq ekrandan, çünki Azər tapılıb. Mən anlaya bilmirəm, kişi evdən çıxıb gedəndə hamilə həyat yoldaşına demir ki, mən Gürcüstana getmişəm və ya harasa getmişəm. Birdən-birə Azər çıxır gedir Gürcüstana, gözünə döndüyüm qadın da həmən sən axtarıma atır şəkili ki, kişi evdən qaçıb tap. Kişi də 2-3 gün sonra gəlir, deyir ki, mən Gürcüstana getmişim. Yaxşı, əcəb eləyib Gürcüstana getmişsən. Yəni, bu 2 gün deyil, 3 gün deyil, 1 həftə deyil. Haradasa bir 2 həftədə axtarılır bu adam. Yaxşı, sən bu 2 həftədə hamilə qadın
O yaşadığı stresən, bu nədir Azər? Baxırsan mənə, nədir ay Azər bu? Bu nədir? Ona görə qadınlar düzgün edir. Bir gün evdən çıxdı, dərhal sən axtarama göndərir şəkilin. Axtarıb tapacaq. Elşən Abdullayev Ruşanoğlu axtarılır. Şəkil ekrana gəlsin. Abdullayev Elşən Ruşanoğlu axtarılır. Xanımın şəkili artıq bizdədir. Verin şəkil ekrana. Cabbarova anabacı Məlikağa qızı. Oktyabr ayının 4-də Sumqayıtda yaşadığı evdən çıxıb və geri qayıtmayıbdır. Qızı mənə zəng etmişdi. İnşallah studiyamıza gəlib çatdırar. Cabbarova anabacı Məlikağa qızı. Tanıyanlar, bilənlər. Vəzirin də şəkil ekrana gəlsin Şahin. Vəzirin də şəkli ekrana gəlsin, rejissorumuzdan xahiş edək ki, tez-tez bu şəkillər ekranda olsun. Əfkarov Vəzir Mübarizoğlu, bu isə oktyabr ayının 9-da Bərdədə Divanlı kəndindən çıxırış yerinə gedir və geri dönmür. Əziz tamaşaçılar, diqqətli olun, bu şəxslərin tapılmasında ailələrini sevindirməsə bizə yardım edin. Və Rusiyada dünyanın müxtəlif ölkələrində axtarışlarımız var, onlarla davam edək. Davam edək. 1981-ci ildə Arxangelsk şəhərində gedib və geri dönməyib Novruzov Arif Əhmədiyyə oğlu. Əliyev Əfruz Şükür oğlu 1988-ci ildə Arxangelsk gedib geri dönməyibdir. Abbasov Cəfər Ləzim oğlu 1974-cü ildə Sankt-Peterburqa gedib və geri dönməyibdir. Abdullayev Abdullah Qəzənfər oğlu 2013-cü ildə Sankt-Peterburqa gedib geri dönməyibdir. Əliyev Zülfüqar İsmail oğlu, o da Sankt-Peterburqa gedib 2001-ci ildə, amma geri dönməyibdir. Əliyev Tahir Zahir oğlu Kazanda itkin düşübdür. Şərbətov Möhtəmən Həsənağa oğlu 2005-ci ildən əlaqə kəsilib Rusiyaya gedib. Fərzəliyev Ümid Əliqasım oğlu 2004-cü ildən xəbər yoxdur. Abbasov Nəriman Təvəkkül oğlu 2010-cu ildən xəbər yoxdur. Rəşidov Məcid Məhəmmədiyyə oğlu 2012-ci ildən xəbər yoxdur. Əliyev Maşallah Baxşeyiş oğlu 1991-ci ildən əlaqələr kəsilib. Əziz tamaşaçılar, ikili ekranında veriliş boyu bu şəxslərin şəkilləri gedir. Axtardığımız şəxslərlə bağlı məlumatları, şəkilləri görürsünüz. Bu şəxslərlə bağlı hər hansı bir məlumatınız varsa, qaynar xəttimizə, sosial şəbəkələrdəki hesablarımıza yaza bilərsiniz. Xüsusilə Rusiyada, Ukraynada, dünyanın müxtəlif ölkələrində bizi izləyənlər, o cümlədən Sən Axtaramın könüllü üzvləri, biraz cəsarətli olun, biraz fəal olun. Burada öz yaxınlarını axtaranlar var, şəkilləri mən çox istəyirəm, rejissorumuzdan xahiş edirəm ki, bir-bir göstərsin, yaxınlaşacağım, veriliş boyu yaxınlaşacağım. Bu şəxslərlə bağlı şəkillərdə gördüyünüz anaların, bacıların əlində şəkilləri görürsünüz. Tanıdığınız, bildiyiniz biri varsa bizə müraciət edə bilərsiniz. Və İlahə xanım buradadır mı? İlahə xanım və Şahnaz xanım. Dəvət edək. Hər ikisini studiyaya dəvət edirəm. Hər ikisini studiyaya dəvət edirəm. Dünən çox gərgin anlar yaşandı bu studiyada və bir az sonra Şahnaz xanım da studiyamıza gələcək, amma nələr olacaq, nələr olacaq, əziz tamaşaçılar. Mən də sizin kimi inanın ki, hər gün bir şey eşidirəm və şokdayam. Mən sizə açıq deyəcəm, mən şokdayam. Qonaqlarımın təqdimatı ilə verilişə başlamaq istəyirəm. Yaşar Qurbanov, ilahiyyatçı. Azərbaycan Vəkillər Kollegiyasının üzvü vəkilimiz Şəfiqə Nağıyeva. Narınc Psixologiya Mərkəzinin rəhbəri kliniki psixoloq Narınc Rüstəmova və tibbi ekspertimiz həkim Təranə Nəsibli. Xoş gəlmişsiniz. Dünən Narınc gəldi mi? Gəldim. Biz buranı tərk edək, lütfən. Nicat həqiqətən mi İlahənin oğludur? Bu qədər atasıyla oxşarlıq olamaz. DNT testi olacaq mı? Bir ay vaxt alacaqdı. Az sonra Sən Axtarıram da.
Şahnaz xanım, buyurun studiyaya. Şahnaz xanım, niyə bu qədər əsəbisiniz? Mikrofonunuz yoxdur mu? Amma mikrofon taxılır dedilər sizə. Mikrofonu götürün və səs rejissorundan xahiş edirəm. Mikrofon. Niyə belə əsəbi daxil oldu studiyaya? Quşa-quşa gəldim onun üçün. Dünən bu studiyada nələr yaşanmışdı? İzləyək. Gəl buraya, gəl Nicat. Bu genç yaşda denizlərə alattın ağlar. Sən bana vatan annesin, anne. O da doğuran. Anne, bravo ya. Sana gözlerle alacağım onu. Bırak beni ben. Sen hiç bırakır mıyız bir? Beni bırak. Nicat'ın askerliğinde, evliliğinde, çocuklarında hep yanımda olacağım. Güzel oldum. Allah sana ikni bağırın beni. Benim kayın beni. Dünyam benim, annem sıcak, kurban olsun. Rabbim kurban olsun. Canım oğlum. Allah'ım. Güzel oldu benim. Allah senin gibi bağırın beni. Allah seni büyüden o anneye 100 yıl ömür versin yarabbim. Sen o böyle güzel, böyle terbiyeli çıkarttığınızı. Allah'ım kursun yarabbim. Ben seni attım, o seni kollarına aldım. Onun kalbini kırardım. Ben seni kırarsam ben senin kalbini kırarım. Olur mu güzel oğlum? Yol mu olur? Nasıl? Dehane bilmem. Ben ne yapacağım? Boş kalın. Ben ne yapacağım? Ya Rabbim. Ben ne yapacağım? Var mı oxşarlı o kişiyə? Çox. Elə bir o durdurub qarşımda. Qarşımda iki qadın var. Biri sənə 17 il həyat verən qadındır. O birisi isə təbii ki DNK olacaq, DNA olacaq, bəri başdan deyim. Olsun. Amma siz iki qadının arasındasınız. Nə hiss edir Nicat? Büyütən annem daha ağır basıyor. Hem de bayağı bir ağır basıyor. Yani. Gözüm yok. Büyüden ana daha çok seni çekir. Bir taraftan da 17 yaşında aldadılan, bu həyatı yaşamağa məhkum edilən, kimsəsiz, ailəsi tərəfindən uzaqlaşdırılan, dərdini deyəcək bir kimsə olmayan bir qadın var axı, Nicat. Əgər ilahi sənin anan olacaqsa, bağışlayacaqsan onu? Bəli, bağışlayacağım. Herkes duysun, ben şahane.
Şahnaz xanım, ananız Brilliant Fatma deyə Bakıda çox məşhur olubdu. Doğrudur mu? Evet. Brilliant'ı çox sevirdiyiz. Brilliant Fatma bir gün evində ölü tapılır. Aha, yalan. Yalan palavra. Hangi evində? Burada Bakıda öldü yanımda. Senaryonu gözəl oynasınlar. Göyçəyin başını yedilər, mənim başımı yiyə bilmədilər. Göyçək kimdi? Bayılda, Səbail rayonunda. Gedib başına qızın kötü iş gətirdi, bəndən evli ola. Hər şeyini açıqlamaq istəmiyorum, çünki qonşularım var mənim. Türkiyə məni baxır. Pərviz bəy? Eşidirəm, eşidirəm. Pərviz bəy, niyə xəttə qoşulmaq istəyirsiniz israrla? Nələr demək istəyirsiniz? Şahnazın bəzi sözlərinlə mən razılaşmıram. Onun üçün mən qoşulmaq istəyirəm. Ay, sus Pərviz, sus. Annem için, onun için bu şarkı dinle. Herkes duysun anne, ben çayım, sen de oku, söyle anne. Almadın, mən sənin evladını almam səndən. Niyə kimsə sənin evladını almaz ki əlindən? Kimsə sənin evladını almaz. Sən Şahnaz xanım, Gülən sənətləri istədim sizdən. Getirdim. Getirdiniz mi? Evet. Verə bilərsiniz bu sənətləri? Baxa bilər. Orada çanta. Hə, buyurun, buyurun, götür. Ürəkdir, ürəkdir. Əgər verməsə. İçində çox ibrə. Siz sənəcə. İlahə. Seç. Mənə bir doğrunu de. Lazımdırsa efirdən kənarda deyə bilərsiniz. Amma doğrudur. Kimsə sənin üzərinə gələ bilməz burada. Gələcəksə səsini alacaqsan şahid. Bütün mikrofonları bağlayacaqsan, lazım olacaqsan. Uşaq neçə yaşında doğulub? Doğrunu söylə. Burada, bax, mən deyirəm. Mənim? Bəli. Kimsə sənin ilahənin üzərinə gələcək, çünki bu sirr açılmalıdır. Kimsə olarsa şahid, mikrofonlar bağlanacaq. Kimsə inciməz. Doğruları açıq, ilahə.
Mən bura sən ilk gələn gündən hər kəs sənin üstünə gəldi. Yanında oldum, sonuna qədər də yanında olacağım. Kimsə sənin üzərinə gəlməyəcək. Gələnin qarşısında mən varam. Sağ ol. 16 yaş. Balacaydı. 15-16 yaşına yenicə keçmişdi. İlahə, bu olur 1998-ci il. Eləmi? Elə. İlahə, o sirri açacaqdı. Utandım. Bu sənin başına gələn bir şeydi. İlahə, niyə utanırsan ki? Artıq bu baş vermişdi. Artıq bu baş vermişdi İlahə. Lap balacaydım deyə utandım. Necə? Yaşım az idi deyə utandım. Hanım. Sənin yaşın, sən özün bilərəkdən, istəyərəkdən getməmisən ki oraya? Bilirəm, yenə çəkinmə. Sən aldadılmısan? Ay, oğlum. Həmək. Aylar öncə qaynanasının yanından itkin düşən Çinarə. Öldürüb qaynanası qızıma. Əməkdaşlarımız Çinarə ilə bağlı hansı bölgəyə getdi? Sifəti teyqan idi. Və nələrlə qarşılaşdılar? Xoş qədəmi verilişik gəlib, ölüsün çıxadıblar həyatdan. Az sonra sən axtarıram da. İtkinlərimiz gəlsin Azərbaycanda, yeni Bərdədən vəzirin şəkli gəlsin. Əfkarov vəzir Mübariz oğlu axtarılır. Əziz tamaşaçılar, Bərdədə Divan kəndindən çıxıbdı. Oktyabr ayının 9-unda işlədiyi yerə gedib və geri qayıtmayıbdı. Əfkarov vəzir Məlik Ağaoğlu Cabbada. Məlik Ağaoğlu mu? Səhv dedim mənə. Səhv dedim, atasının adını deyin. Mənim fikrim bitməyincə xahiş edirəm, şəkli götürməyin. Əfkarov vəzir Mübarizoğlu şəkil ekrandadır. Əziz tamaşaçılar, tanıyanlar, bilənlər, qaynar xətlərimizi görürsünüz, zəng eləyin. Digər bir itkinimiz oktyabrın 4-ündə Cabbarova anabacı Məlik Ağa qızı Sumqayıtda yaşadığı evdən çıxıb və geri dönməyibdir. Cabbarova anabacı Məlik Ağa qızı. İkinci bir şəkili də vardı. Gəlsə, o şəkili də verə bilərsiniz. İki şəkili var bizdə. Biri burada başı bağlı şəkildədir. Və digər bir şəkili başı açıq şəkildə. Əziz tamaşaçılar, görənlər, bilənlər bizimlə əlaqə saxlasınlar. Ay, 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 ay. Necə? Oğlan istəmir Pərvizin səsini duymaq. Oğlan istəmir Pərvizin səsini duymaq. Hələ gəlin bu məsələni bitirək. Mən üzr istəyirəm, 98-dir, məsələdə 97 olur. 1997-ci ildə uşaq doğulur. İlahə, burada sirri gizlətdiyinin, niyə gizlətdiyinin səbəbini açıqla. Yaşım çox kiçik idi deyə utandım. Yaşının çox kiçik olmasını deməkdən utandın. Aydındır. Bu sənət isə niyə mən dünən istədim? Çünki İlahə, mən bəzi məqamlar bilirəm sizinlə bağlı, amma bunu açıqlamıram. Çünki mən bir söz verdim. O sözü tutmaq mənim borcumdur. Əgər mən o sözü tutmasam, heç bir tamaşaçı inanıb bu studiyaya gəlməz. Söz verirəmsə ki, sizə bu bir sirr olaraq qalacaq. Həzrət Əli də deyir ki, elə sirlər var ki, onu açmaqdansa açmamaq savabdır. Səhv demirəm ki, dəyərli ilahiyyatçımız, çünki mən bir din adamı deyiləm Yaşar bəy, oxuduqlarımı, yadımda qalanları deyirəm. Mən lazım olan sirlər tutmaq lazım. Yəni, o sirlər açılanda əgər böyük bir fəsada yol açacaqsa, qarşı duruma gətirəcəksə, daha çox xeyirdən çox zərər olacaqsə, onu saxlamaq dinimizə görə daha gözəl, daha yaxşıdır. Daha gözəldir. Ona görə də mən o sirri açmayacağım. Neçə gündür bu, yəni sənə də deyə bilmirik biz bunu. Mən bu sənətlər əlimə gəldikdən sonra danışacaqdım dünəndə. Sağ olsun Şahnaz xanım, bugün gətirdim, minnətdarım. DNA ilə bağlı biz Medero hospitalına biraz sonra Lalə xanımla bağlanacağıq. Çünki onlara etibar edirəm mən. Ancaq Şahnaz xanım, sizə bir söz verməmişdim ki, sirləri tutacağım.
İlahiyə söz vermişəm ki, sizlər, mən nə bilsəm, elə şeylər var, açılmayacaq. Amma siz də o sözü verməmişəm deyə, elə bil ki, nəsə bir şey mənə deyir ki, xoş gedən, bu sualı ver də, bu sualı ver də. Verməyim? Nə? Heç bir şey sormayayım, çünki yorğunam. Çünki mənim dərdim kəndimə yedir. Sormayın, heç nə mənə vardır, yorğunam, çox yorğunam. Biraz hündürdən danışın ki. Onunla Pərvizimlə nə qədər bir şey soracaqsınız? Pərvizdə... Sormayın, çünki Türkiyəyə baxır, istəmiyorum. Lütfen. Necə? Türkiyə bütün seyir edir, istəmiyorum. Türkiyə bütün bizi seyir edir. Salamlayıram hamını bizi seyir edən hər kəsi. Bursa'da da doğuşun xalası, əqrabaları var. Hər birini salamlayıram. Əleykümselam. Amma yəni seyir etsinlər də, nə var ki burada? Hayır, mən buraya Nicati üçün gəldim. Bizim konumuz, mənim evladımın soyu, sopu bilinməsidir. Onlara nə olmuş ki? Onlara nə düşmüş ki? Aliment mi ödədi? Yatlarımı verdilər bu çocuğa? Evlərini mi əlindən aldı? Lütfən o konunu kapa diyoruz. Bizim konumuz bunlardır. Amma onlar da, indi bir şey də deyim ki, Şanaz xanım, verilişdə hər iki tərəf dinlənilməlidir. Hayır, onun əlaqəsi yox heç bir şey. Onlar kim, ben kim? O deyir ki, zəng eləyib, göz yaşı tökür, deyir ki, axı mənim deyir imkanım olula, mən deyir, niyə deyir maşın alım, soyadı verim? Allah Allah, Allah Allah. Konşular var, tamam mı? Necə? Üstümdə haqqı yox onun benim. Pərviz bəyim, benim üstümdə hər hangi bir haqqı yox. Hangi imkanlar var idi? Lütfən bağlamayın kəndisini. Və o konuyu kapatın. Tamam, arabada vermədi, heç nə vermədi, yaxamızdan düşsün. Göyçək kimdir? Göyçək benimlə yaşaya-yaşaya qaçırtdığı qız. Qız qaçırtdı üstümə. Bayıldı, Səbay rayonunda. Sonra da məni məcbur edirlər, sən boşan, çünki onu. 6 ay ondan evli qaldıqdan sonra onu boşayacağım, yenə evimə sənə geri dönəcəm. İnanmırsın, sizə çəkil şey gedəksə bayılayında, mən o zaman sizinlə varam. Boşulacaq, çox şey var istəyirəm. Pərviz bəy, Nicat da, anası da, bəlkə haqlı, bəlkə haqsız. Sizinlə heç bir bağlantılarının olmadığını və ümumiyyətlə sizi dinləmək istəmədiklərini deyilir. Evet, onun soyadı da yox artıq Türkiyədə. Mənim oğlumun soyadı başqa. Nədir soyadı? Kərimzadə Bərk. Niyə Kərimzadə etdiniz? Öylə istədiyi biz. Türkiyədə o biraz şey olur. Orada istədi, yabancılar şübəsi dedi. Kərimzadə indi kimin soyadı olur? Kəndi bunun izni var. İstədiyi soyadına ismi seçə bilir. Seçə bilirsiniz bir dəqiqə. Niyə Kərimzadə seçdin? Onun soyadını istədik. Bir saniyə. Öyle istədik. Yox, Kərim kimdir? Kərimzadə kimdir? Kərimzadə Kərimov'dan gəlmə. O yüzden öyle bir... Bu Kərimov sizin nəyiniz olur? Nasıl nəyim oluyor? Soyadım Kərimov. Yox, mən bilirəm soyadım. Yəni ailədə, nəsildə, qohum, əqrabada bir... Belə deyək, bağlantı olmalıdır ki, o soyadı götürməli səni. Yəni, birdən-bir elə gəldim, mən gedim, məsələn, nə bilim, Fərzəliyev götürə bilərəm də, Fərzəlizadə götürə bilərəm, elə hə? Evet, Türkiyədə var. Yox, bilirəm, o vardır, amma yəni siz... Orada müraciət edə bilirsən, ismini də dəyişə biliyorsun, soyadını. Heç olmasa öz ailənizdən bir soyad götürərdiniz də? Onun seçimi, o reşiddir artıq, onun seçimi, benim seçimi deyil. Sən özün seçdin. Evet, benim orada... Artıq şeyim, reşid oldu. Niyə qarşı tərəf deyir ki, onu heç bir ailədən kimsə qəbul etmir? Yəni sizi, güya qardaşlarınız, ailə... Onu ilgiləndirməz. O benim problem. Çünki ona çox yedirtdim onun üçün. Nə anlamadım? Nəyi? Pulları. Hə, pulları ona verdiyinizə görə ailə sizdən düşmən oldu. Evet. Sizdən rica ediyorum, bu konuyu kapatalım. Çünki annem bu şeylərdə çox hassas. Yani... İstəmiyoruz, o adam hakkında hiçbir şey duymak istəmiyoruz. Hakkı olan bir insan varsa o da karşınızda zaten, yanınızda oturuyor. Başka kimsenin hakkı yok.
qapadaq. Yəni istəmirsə insan, mən məcbur edə bilmərəm Pərviz bəyi eşitmək üçün. Verilişdən sonra dinləmək istərdinizmi? Evet. Kamera. Kamerası siz də yanımda şahidim oldum. Siz niyə belə eləyirsiniz? Əsəbləşdiniz? Su verin uşaqlar. Türkiyələrdə nə işim var idi? Mənim çox gözəl ailəm var. Mənim iş adamı qardaşım var. Buyurdu, danışın. Mənim iş adamı qardaşım var, ailəm çox gözəl. Məni silib attılar. Ailəni silib attısınız? Evet, Kaliningrada götürdüm orada. Restoran, imalat açdılar, çex, kondisiyası, çex. Volkswagen araba qoydular altına. Litvanyalı qızının basıldı, ihanət etdim. Onu geldim bura, burada da öyle Göyçey'de. Aman Allah! Göyçey'de bir kız çocuğuyla boşadı. Arzu adında bir çocuğu var. O kızı da hasta etti, kanserden öldü o kızdan. Neyse, tamam, artık danışmayın. Çok dertler var. Lütfen danışmayın, artık o doymak bile istemiyor. Üzümü var mı? Telefonlara bağlanır, terbiyesiz. Kaç bir çocuğu? Saniye, bir saniye, xahiş edirəm. Şahnaz Hanım, ben bu meseleni kapatmak istedim, siz de kapatın. Tamam kızım, tamam. Heç bir qadın xoşbəxt yuvasını dağıtmaz. Heç bir qadın sevdiyi kişidən ayrılmaz. Heç bir qadın xəyanətə... Mən bilmirəm, heç bir qadın deməyəm, elə qadınlar var ki, xəyanətə də dözə bilər. Amma əmin olun ki, böyük əksəriyyət qadınlar xəyanəti qəbul etmir. Və kimsə də kimsəni qınamasın. Ağlama! Nicat, sən niyə ağlayırsan? Sən bu cür belə bir anan var. Düzdür, bugün hələ bilinmir, ilahə sənin anandır ya yox. Kim çıxsa da qarşına, sənin mən anan... Inanıyorum. Mən inanıyorum ki, İlahi Hanım benim annem. Çünkü ben herkese ısınamam. Ama çok ısındım. Ve her zaman yanındayım. Her zaman. Ben affediyorum, kimse de bir şey söyleyemez. Onun hakkında. Her zaman yanındayım. Büyüten annemin de yanındayım. Doğuran annemin de. Bravo. Halal olsun sana. Halal olsun. İnşallah ki senin anan olar. İnşallah. Ben inanıyorum. Xanımın əsəri qabağındadır, göz önündədir. Yetişdirdiyi, tərbiyə etdiyi övlad öndədir. Pərviz bəy nə desə yalan. Biz inanmarıq, əsər qabağımızdadır. Əlbəttə. Bu gözəl oğlan, bu gözəl pak necə əqidəli bir övladdır. Bu gözəl övlad inanıram ki, bəlkə də İlahi xan belə bir uşaq yetişdirə bilməzdi. Qismət, hər şey doğrudan da taley və çox şeylər açılacaq və inanıram ki, hər şey öz yerində oturacaq. Şahnaz xanım da itirmə qorxusu yaşayır. Yaşadıqları heç də az deyil. Bütün bədəni titrəyir Şahnaz xanımın. Sakit. Şahnaz xanım çox acılar yaşayıb görünür. Bir saniyə, sakit. O qədər bağlıdır övladına ki, onu itirməkdən qorxur. Biz verilmiş sonrasında danışmışdıq Şahnaz xanımla. Dərman, uşaqlar. Dərman verin, uşaqlar, dərman verin. Bəlkə sən... Dərman. Anasının yanına gedən kimi onun titrəmələri dayanır, gərginliyi dayanır. İndi görəcəksiniz. O qədər çox bağlıdır. Yanında ol, əlim buraxma. Bərk. Başqa məqamlar da var, yəni mən nə bilim. Pərvizlə bağlı yox, Şəfqə xanım. Pərvizlə verməyəcəm, oğlu ilə bağlı verəcəm. Şahnaz xanım, doğum şəhadətnaməsində niyə ziddiyyət var? Anlamadım. Bax, qeyd olunur... Şəfqə xanım, bir saniyə. Doğum şəhadətnaməsini haradan almışsınız? Əldə eləmişsən. Mən sizə verməcəydim onu. Yox, Şəfqə xanım, onu sizə göndərən insan bilsin ki... Aha. Sənə axtarramın qaynar xəttini görürsünüz. Gəlsin ekrana. Verin qaynar xəttini. Mail adresini görürlər. Zəhmət çəksinlər, ora göndərsinlər. Bizim bura çağırdığımız heç bir qonağı göndərdiyiniz... O şeylər bilirsiniz ki, burada müzakirəyə çıxmayacaqdır.
Mən burada, burada. Yox, siz verilişin, siz verilişin hüquqşünası. Yox, Şəfiqə xanım, o sizin, siz hüquqşünası ola bilərsiniz verilişin. Bəli. Mənim bununla, siz mənlə danışmamısınız bu barədə. Deməmisiniz ki, belə bir şey var. Yox, indi verilişdə olmaz. Biz verilişdən əvvəl bunu danışmalıyıq ki, sonra verilişdə müzakirəyə çıxarılsın. Bu artıq neçənci dəfədir? Rusiyada da bir dənə iki qızla bağlı xatırlayırsınız. Şəfiqə xanım bizim verilişimizin vəkilidir. O cümlədən bir dəfə də deyəsəm sizə kim idi o, hansı məsələ ilə bağlı Elnur müəllim gecə məni yığmışdı. Mən xahiş edirəm. Verilişin qaynar xətti var. Verilişə nə göndərmək istəyirsinizsə göndərin. Bir, ikincisi o sənədlər bizim əlimizdə olur. Sizin göndərmənizə ehtiyac yoxdur. Dünənləri həmən şəhadətnamə oteldə qaldığı üçün bura gətirməmişdi xanım. Bugün isə gördüyünüz kimi şəhadətnamə buradadır. Pərviz bəy. Pərviz bəy, sizin haqqınız yoxdur. Siz bir qadını atmışsınız. Heç bir şey haqqında danışmaq istəmirəm. Qapadıram bu söhbəti. Bugün imkan verin. Kimsəsiz, tək, səhvsiz insan yoxdur. Sizin də, mənim də, hər kəsin, burada əyləşən hər kəsin səhvi var. Mən demirəm ki, Şahnaz xanım aydan arı sudan durdu, əsla. Elə şeylər də var ki, heç açmıram. Çünki konu bu deyil, məsələ bu deyil, mövzu bu deyil. Mövzu övladını, anasını axtaran oğuldur və bir də öz övladını axtaran anadır. Kiminsə arxada onun o türklər demiş o çirkli çarşafları bizi ilgiləndirmir. Şəfqə xanım, dünən Pərvizin anası da veriliş gedə-gedə özü də bizə zəng eləyibdir. Yəni, hər şey. Nə görməmişəm, nə də anasını görməmişəm. Yəni, sadəcə olaraq, o uşağın, onun ilahiyyənin uşağı olması üçün mən verəm, onu araşdıram. Şəfiqə xanım, hüquqşünasa ehtiyac yoxdur olmasında. Baxın, bir dəqiqə. Hər kəsin öz işi var. Mən durub kiminsə işi ilə ilgili bu layihənin yaradıcısı və rəhbəri olaraq deyirəm. Layihədə bir araşdırma gedirsə, qaynar xəttimiz... E-mail adresi. Bildiyiniz bir şey varsa yazın. Burada belə şeylər eləməyin. Belə şeylər eləməyin. Yazırsınız. Keçən dəfə mən bu sözü belə deyək, telefonda Elnur bəyə demişdim. Amma bugün elə yarandı o məsələ ki, mən bunu açıq şəkildə efirdən dedim. Deməli, nə harada qalmışdıq? Hə, sualınızı indi verin, hə. Buyurun. Onu araşdırmaya çünki ehtiyac yoxdur, çünki orada ziddiyyət yoxdur. Araşdırılmaz. 1997-ci ildə uşaq doğulubdur. Başqa ziddiyyət nədir? Mingəçevirdə olub, amma Əli Bayramlı yazılıb. Uşaq Mingəçevirdən Əli Bayramlıya gətirilib, Şəfiqə xanım. Bir dəqiq, Diyanın, uşaq Mingəçevirdən Əli Bayramlıya gətirilib, elə deyilmi? Evet. Onda niyə yazılıb orada Əli Bayramlı? Çünki doğum yerini mən götürdüm, kvizə qoyuldu, Şəfqə xanım. Onu o götürübdü, o xəstəxanada qalıbdı. Mən qalmışam, burada. Bir saniyə. Burada evlatlığa dilekçə. Bildim hamısın. Bu da Əli Bayramlı'nın tapılmış çocuq. Şübhəniz mi var bu işlərdə? Pərvizin şübhəsi var. Pərviz mənim yanımdaydı, baxın. Mən Pərvizi tanımıram, tanımıram. Ayşəfrə xanım, biz haradan almışsınız siz? Bir saniyə, yaxınlaşma izin verirsiniz. Kim? Bilmirəm, bir cavan oğlan. O cavan oğlan onların adamıdır da, mən də sizə deyirəm. Güya siz bilmirsiniz. Mən dedik ki, onu bir Xoşqədəm xanıma. Şəfiqə xanım, onlar Xoşqədəm xanımın yerini bilmirdi. Mənim yadımdan çıxdı, bir yax verəcəydim orada o şeydə. Yox, onlar yəni Xəzər televiziyasını tanımırdı. Mən bilmirəm, mənim vəkili bilirlər də. Mən bundan Mən deyirəm sizə, çünki dünən bizimlə danışıb onu. Ay, bacı, bilirəm mən bunu imza, mütləq evlatlığa götürəndə imza olur. Pərvizin imzası. Aydındır. Amma Pərviz konu deyil, burada. Mövzu deyil Pərviz. Keçin, oturun. Uşaq Mingəçevirdə bir tibb bacısı tərəfindən gətirilib, Əli Bayramlıda bu xanıma verilibdir. Bu xanım xəstəxanada yatıbdır və ondan da sonra o uşağı necə gətirib gətirmişdilərsə Mingəçevirdən Əli Bayramlı, elə Əli Bayramlı da o şəkildə övladlığa verilib Şəfqə xanım. Bunu çox gözəl bilirsiniz, bilirsiniz də ki, bu mümkündür. Yox, mən araşdırmaq istəyirəm. Belə şeylər deyirsiniz ki, mümkündür. Bu da boşanmamın gətirilir. Hər halda mənim 850 araşdırmama şübhəniz yoxdur.
Sizcə mən yanlış bir şey araşdıraram? Xeyr, mən yanlış demirəm ki, siz araşdırırsınız. Mən deyirəm, mən özüm üçün bilmək istəyirəm ki, bir hüquqşünasam da bilmək istəyirəm ki, həqiqətən bu necə olur? Çünki o dedi, Mingəçevirdə mən onu doğmuşam. Xanım da Mingəçevirdə deyirdi götürmüşəm. Hayır. İndi sonra Əlbayramlı çıxdı. Dedim, bu necə olur Əlbayramlı? Həmşirə. Bunu araşdırmaq. Əlbayramlı ilə bağlantısı var. Bu söhbət. İndi siz araşdırdınız hələ onu. Keçən dəfə o deyirdi ki, mən 2000-ci ildə vermişəm. Bəli. İndi siz araşdırırsınız ki, 99-da. Deməli, bəli, 97'de. Bəli, deməli, bab, onu hamısı araşdırırıq. Yox, biz onu bilirdik. Mən onu DAP deyə demədim. Niyə demədim? Ona görə ki, o sənədi gözləyirdim. Dünən sizin gözünüzün önündə mən sənəd istədim. Gətirdi, verdi xanım. Gətirmədi. Gətirmədi. Sənədi ona görə istəyirdim. O gətirmədiyi üçün mənə dedilər ki, apar bunu ver Xoşqədəm xanıma. Elə bildilər, yenə gətirməyəcək. Və onun üçün. Yoxsa məndən məktub. Onu mən bilirəm də, mən də sizə deyirəm ki, onu eləyən siz də bilirsiniz ki, onlardır. Yəni bunu gizlətməyə ehtiyac yoxdur. Başqa bir əlinin, bəlinin nə aidiyyatı ki, gətirsin o sənədi versin. Deməli, o tərəfdir də bu. O tərəf bu qadını mən sizə deyirəm, biabr etmə istəyir. Ay yaxşı, bu qadından ayrılmısan illər öncə, düzdür? Pul verməmsən, para verməmsən, ev verməmsən, övlad verməmsən. Yazdım gəlir, nəinki Şahnazın. Belədir. Amma Şəfiqə xanım, siz əvvəl deyirdi, sonradan bilirsiniz niyə bu fikrə düşmüşəm? Yox, əvvəl amma İlahənin əleyhinə danışdım. Xoşqədəm xanım, bilirsiniz niyə bu fikrə düşdüm? Ona görə ki, içəri girən kimi Şahnaz xanım başladı ağlamağa. Şəfiqə xanım, bilirsiniz niyə? Mən sizə bir sual verim. Mən ondan şübhə gəldim. Mən sizə bir sual verim. Bax, uşaqların o nəvələrinizi nə qədər istəyirsiniz, məndən başqa, bəlkə də sizi tanıyanlar yaxından bilir, amma mənim qədər yaxından bilən yoxdur. Çünki mən sizi hiss eləyirəm. İkimizin oxşar cəhətlər, bürclərimizin eyni olması, mən bu şeylərə inanıram. Mən bilirəm ki, bu sizdə səmimiyyətdir də, yəni göstəriş deyil. Siz o nəvələrinizi Allah eləməmiş kimi birdən belə bir situasiya oldu, öldürərsiniz ya həmin adamı. Mən heç qoymaram heç ki, mən nəvələrim atmaram ki, eyni şeyi mən eləyərəm. Ona görə o qadın stresə girdi. O qadın 3 dərman içib bura girmişdi. Siz bilirsiniz, çox çətin idi. Mənim şəxsən ürəyim hiss edir ki, ona inanmam. Mən belə istəyirəm. Mən neyinəyim? Ay, xoş gedəm xanım. Öldürəsiniz. Yox, mən belə istəyirəm ki, Şahnaza inanmam. Mən hər kəsin fikrinə hörmətim. Mən zorla deyə bilmərəm, baxın. Mən acından mı ölürəm? Deyirəm ki, çabuk onun anası ilahə olsun. Bir necə deyim mi? Puxtələşmiş. Evet. Danışmağı bacaran, o yazıq hiç danışmağı bacarmır. Ben doğru bakmadım ki bir de ona yanında durur, zorla ağzından bir söz alır ki, neynəmişsən, neynəmişsən, zorla danışır. Ben onu təmizə çıxartmıram. Birincisi, bu xanım Türk vətəndaşının həyat yoldaşıdır. Evet. Bu hələ indi burada bir dəfə türkcə danışmayıb. O xanım başladı türkcə danışmağa sizlə. Mən evet. Onu qınıyıram. Əgərləri evladını, düz deyirəm Xoşqədəm xanım, siz alqışa layiqsiz. Əgər deməli öz dilini bir dəqiqə türk dilinə dəyişib danışan insan evladını da elə atacaq. Mən ondan danışmam. İkincisi, amma onun səmimiyyətinə çox inanıram. Nəinki sizin səmimiyyət? Bir saniyə, bir şey söyləyə bilirim mi? Mən ürəyim deyirəm. Türklərə canım fəda olsun. Bir kərə də bura pinç deymədilər. Bu söhbətə keçməyək. Gəlin bu söhbətə keçməyək. Bir saniyə, bir saniyə. Səslər, Şahin. Bir saniyə. Siz ne? Şahnaz xanım, bircə saniyə. Şahnaz xanım, bircə dəqiqə. Şahnaz xanım, bir saniyə. İcazənizlə, mən icazə verirsiniz mi mən danışım? Şahnaz xanım, icazə verirsiniz. Şəfiqə xanım onu deməkdə haqlıdır. Nəyə haqlıdır? Sizə demirəm, siz 17 ildir orada yaşayırsınız. Nicat orada böyüyübdür. Təbii ki, bizim onunla işimiz yoxdur. Biz nəsə deyə bilmərik. Siz 17 ildir mənimlə yox, onlarla təmasdasınız. Bir kərə bu belədir. Amma mən də, yəni bu ölkənin tanınmış insanları hər birimiz çalışırıq ki, Azərbaycan dilini qoruyaq, öz dilimizi qoruyub saxlaya bilək. Ola bilir, mənim özümdə də, bəli də, məsələn, Instagram səhifəmdə mənim türk dostlarım da var. Öz səhifəmdə orada istədiyim dildə yaza bilərəm. Amma efirdə bunu tamaşaçılar da görüb ki, mən dəfələrlə hansısa bir dildə ifadə işlədəndə sonra onu Azərbaycan dilində deyirəm, üzr istəyirəm. Və çalışıram da, indi mümkün qədər çalışıram, amma olur bəzən nəsə bir cümlə gedirsə, bir ifadə gedirsə, üzr istəyirəm. Bu mənim borcumdur. Mən Azərbaycan dilimi
təmizliyini qorumalıyam, saxlamalıyam. Şəfqə xanım o anlamda deyir, sizin üçün demir, özdə ilahə üçün dedi. Siz 17 il orada yaşayırsınız, orada təmasdasınız. Yəni, bu, gəlin, bu müzakirəni çıxaq. Reklamlara ayrılaq, davam edəcək. Aylar öncə qaynanasının yanından itkin düşən Çinarə. Öldürüb qaynanası qızıma. Əməkdaşlarımız Çinarə ilə bağlı hansı bölgəyə getdi? Sifəti tək qan idi. Və nələrlə qarşılaşdılar? Xoş qədəmi verilişi gəlib, ölüsünü çıxadıblar həyatdan. Az sonra sən axtarıram da. Çıxartmaq istəyirsiniz Pərvizin adından. Amma biraz öncə Pərvizin anası kimi özünü təqdim edən qadın dedi ki, sabah məhkəməyə müraciət eləyəcək, atalıqdan imtina edəcəkdi Pərviz. Yox, onsuz da siz 17 ildə o uşağa aliment vermədiniz, bir şey eləmədiniz, eləmi xanım? Aliment 5 il oğlunuzun üzünü niyə görmədiniz? Şahnaz xanıma görə... Kaliningrad'a apardı. Oğlanın neçə yaşı var idi? Yəni, 19-20 yaşı var idi da, belə başa düşürüm. 19-20 yaşında oğlan artıq başa düşən bir oğlan idi. Çamadana qoyub aparmayıbdı ki bu Kaliningrad'ı? Neysə, mən verişə başlamalıyam xanım. Verişdən sonra sizinlə mən danışaram. Yəni, aydındır, aydındır. Sağ ol, sağ ol. Litvaniyalı qızla basılı, Cavanşir var ya, ondan yanında onu qovdu orada. Litvaniyalı qızla yani bərabər sizin? Evet, evet. Eski şeylərə girməyək, çünki ailəm baxır, akrabalarım baxır. Amma Pərviz və Pərvizin ailəsi Nicatdan imtina edirlər. Sabah atalıqdan soyadını geri almaq üçün məhkəməyə müraciət edəcəklər. 18 yılın bu çocuğu da kiminsə oyuncağı deyildi. İnanmayın, inansanız nə olar ki? Siz İngiliz bayrağı kimi gəh ona yüklənirdiniz, şimdi bənəm. Nə yapmalıyım? Şəfqə xan, mikrofonunuzu taxın, mikrofonunuzu taxın. Şəfqə hanım, neynəməliydim? Dans edəmə girməliydim içəri. Bu işıqların altına çıxmaq bilirsiniz nədir mənim üçün? Bilirsiniz nə var? Mən sizə inanmıram. Ona görə ki, içəri girəndə hayla, küylə, ürək getməsi ilə hələ heç bilinmir. O oğlan İlahənin uşağıdır. Sizin əlinizdə alacaqlar, almayacaqlar. Nədən ala bilməz? Siz əgər səmimiyyətlə gəlib otursaydınız və desəydiniz ki, hə, belə elə, İlahəni heç boşluğa da çıxartmasaydınız, danışsaydınız belə elə, mən sizə inanardım. İçəri girən kəs sizin sözünüzü danışdırdınız. Sözümü kəsməyin. İçəri girən kimi sizin sözünüz, özünüzdən getməyi, ağlamağınız, nə bilim, nə inəməyiniz, mən şübhələnməyə vadar edirəm. Mən şübhələnirəm. Şübhələnirəm mən. Eyni zamanda oğlanın, xoş gedəm xanım. Oğlan içəri girən kimi tez tələm tələsib qucaqladı, İlahəni oturdu, yanında oturdu, nə inədi. Bir hələ bir bilsin ki, 17 ildir bunu atıb bu adam. Bu, bunun anasıdırmı, anası deyilmi, niyə atıb, soruşmamış, eləməmiş, qucaqladı boynunu. Şahınızın təriqi. Deyirəm, bəlkə nəsə məqsəd var burada kim bunlar belə eləyirlər. Kim kimi Allah başına versin, başqa bir şey. Mən elə hesab eləyirəm. Necə? Bu, bir yaxdan deyirdik ki, yaxşı oğlandı, nə bilim, nə belə elə. Bu nə, sənə heç yaraşmır. Nicat, sənə yaraşmır. Bizə bəd dua edirsən. Abla, mən yalan... Onun duası nə yaramamışam. Çox mu arayırsınız, Şəfqə hanım? Çox mu arayırdın? Onların duyalası ikisinin arasında olacaq. Burada alırım yani. Ona görə mən də sizə güvənib Azərbaycanda
DNA testi yaptırmayacağım. Hiç kusura bakma. Aa, necə yəni DNA testi yaptırmayacağım? Niye yaptırmayacağım? Siz bilmiyorum. Burada bu var. Aa, Şəfiqə xanım niyə edəcəkdi ki sizə? Adamlıqdan çıxarılacaq. 18 yıllıq. Siz birisi ağız əyməyə gəlməsin. 18 yıllıq alimentini dəsmələ. Xanım, biyaqdan özünüzü çox başqaca aparırdı. Nicəti çıxırıq proqramı. Yox, əyləşin, əyləşin, əyləşin. Mən bunun yemi ola bilməm. Zaten mən hər zaman sizi takip edirəm. Hep yüklənirsiniz mazlumlara. Bir saniyə, bir saniyə. Onu bucağa sana ne? Sizin hoşunuza gelse de gelmez. Onu döveceydim mi burada? Bir dakika oturun, bir saniye, bir saniye oturun. Siz Şefide Hanım'a kestane getirmiş. Sen de lezzet eleyeceğim. Bir dakika, bir saniye. O şovu git başka yere. Bizden bekleme. Çoğu sen eleyirsen. Bizden bekleme sen o şovu. Bir dakika Şanas Hanım. Eşidirsiniz beni. O bir yerde olacak o kızla. Şanas Hanım beni dinleyirsiniz. Siz Şefiqə xanıma kestane getirmiştiniz Türkiye'də, onu da mən yedim. Sevdiğim insan şimdi mənə yüklənir. Yox deyir. Yox, siz yaparsan, bu nədir? Bu İlham, nədir? Benim fabrikalarımı qalacaq ona. Gidib o İlhaməni qucaqlayır. Hanım, sizin nəsə məqsədiniz var. Bak, mən sizə deyirəm. Məqsədlə gəlmişsiniz. Məqsədin bilirsən nədir? Bəli. Şefiqə xanım. Bəli, nədir? O üç kəlmə var ya Azərbaycanda. Aha. Türkler deyir öksüz, ama buradakiler o üç harfi deyir. O harf çıx, qalxsın ortadan. Evet. Ben içine bilmirəm, ben bilirəm ki siz bura məqsədlə gəlmişsiniz. Belə, belə evlatlıq olmur, belə uşaq tapmaq olmur. Evet, qurban olum sənə. Mən Şanas Hanım, daha önce başka televiziyalara müraciət etmişsiniz mi? Hayır, aynı sen nasıl oldu? Yasemin Hanım geldi. Əlimdən aldı. Çünki mən dedim ya sizə, Azərbaycan vətəndaşı yani deyildim. Yəni qaynananız. Hə, olmaz olsun. Azərbaycan vətəndaşı olmadığım üçün mənə buradan evlatlıq, çocuq verilmədi mənim üzərimə. Bir saniyə dinleyin. Hoşgörən xanım deyir ki, başqa televiziyalara müraciət edəmişsiniz, deyiriz aynısı. Hayır, hə, əlimdən gəldi bu, qadın aldı əlimdən. Aldığı zaman təsadüfən aynısının arabası da keçirdi. Aynen. Böyle küçədən keçirdi. Neysə, gördünüz, başqa alıp televiziyaya müraciət etdiniz. Evet. İç habariydi, iç habariydi. Aha, getdiniz, aldılar, neysə. Aydın başlasın, mənə bu sual maraqlıydı, o suala cavab aldım. Neysə, gəlin, niyə DNA testi istəmirsiniz indi? Mən bir dəqiqə gəlin, belə eləyək. Şəfqə xanım, vəkili olacaqsınız Şahnaz xanımı. Yox, istəmiyorum mən iki. Siz istəmirsiniz? Hayır. Şəfqə xanım da sizi istəmirək, mən xahiş edəcəm. Yox, mən istəmiyorum. Mənim vəkilim Türkiyədə. Heç mən onun vəkil olmaq istəyirəm ki, o sorursun. İstəmiyorum, mənim var. Ona görə ki, mütləq DNK olmalıdır. Mən şübhələnirəm ki, bu uşaq heç onun uşağı deyil. Və sağ olun. Canı sağ olsun. Cocuq gəldi bura, uşaq gəldi ki bura. Siz niyə istəmirsiniz? Xoşqədəm xanım demişkən, niyə istəmirsiniz? Uludağ Tıbbi Üniversitesində olacaq onun DNK-sı. Niyə? Yəni Azərbaycanda istəmirsiniz? Hayır. Qocasını da götürəcək, gələcək mənim Türkiyəyə evinə. Niyə siz buradasınız da elə? Bizim zamanımız yox. Burada eləyin, həll olunsun. Mənim iş yerim kapalı şu anda. Burada eləmək olar xoşqədən. Olmayacaq, izin vermiyorum. Biz məhkəmiyə vermirik ki, elə belə eləyin. Vermirəm. Yəni burada deyəndə mən biraz öncə verilişdən elə ilk əvvəlində demişdim, hər kəsə müraciət etdim. Siz bu layihəyə müraciət etmişsinizsə, bu layihədə də o DNA mənim. Özümün də iştirakimlə olmalıdır. Bizim yedəmizi bulandırır. Şəfiqə xanım, sizdən DNA-mı testi götürür. Yox, istəmiyorum. Ben gördüm artıq. Təkrar gedərsiniz Türkiyədə. Təkrar bir DNA analizi təkrar verərsiniz. O zaman çıxarsınız bu proqrama. İlahənin uşağı deyil. Nicayətə, hayır dedim. Məqsədlə gəlib bu. Şəfiqə xanıma inanmaya bilərsiniz. Hayır. Xoşqədəm xanımın proqramındasınız. Bir saniyə, Tərani. Bitti. Hayır. Ben bura güvənmədim artıq. Bitti. Biraz bundan öncə də bu çocuğun pərviz deyir diləkçə verməmiş qayyumluğa. Çıxdı mı buradan? Nə oldu? Heç nə olmadı əzizim. Çox olar da olmuyordu. Onda deməli düzgündür ki, uşaq həqiqətən də Mingəçevirdə olmalıydı. Əli Bayramlı da yox. Siz mənə güvənmirsiniz. Düz demirsiniz siz. Əgər satılırsa mən nə yapayım? Mənim bir günahım. Bilmirəm nə yapıyırsan, nə yenirsən, onu bilirəm. Bir saniyə, siz mənə... Yox, bir saniyə. Əyləşin Şahnaz xanım, siz mənə güvənmirsiniz. Mən də qavqaya gəlməmişəm. Yox, siz özünüz... Hayır, DNA verməyəcəm. DNA vermirsiniz, verməyin. Tamam, verməyin. Mən də deyirəm ki, siz axı verilişə gələrkən biz danışdıq ki, DNA olacaq. İndi niyə fikrinizdən daşındınız? İstəmiyorum. Niyə istəmiyin? Sana ne?
Mənə necə yəni? Mənə güvənmiyorum. Burada bir qadının Ali Əlinin bəyanını Türkiyədə yaptırır. 2 ay sizi bəkləyəcək. Şəfqə xan, bir dəqiqə deyim mən Moderiyanın. Bir dəqiqə bağlanaq, qoyun bağlanaq. Lalə xanıma Medeira hospitalını bağla, o deyəcək ki, DNA necə olmalıdır? Əslində Şahnaz xanımın dediyində bir həqiqət var, bircə dəqiqə. Bağlanaq, Medeira hospitalını bağlanırıq, Lalə xanım olacaqdır. Canım Lalə xanım, bilirəm işiniz çoxdur, amma xahiş edirəm ki, bağlansın Lalə xanım. Ona qədər mən sponsorlar haqqında məlumatlar oxuyum. Baş sponsorumuz Medeira Hospitalıdır. Bütün şöbələr Medeira Hospitalında fəaliyyət göstərir, əziz tamaşaçılar. Qeyd edeyim ki, Medeira Hospitalında 19-20-21 oktyabr tarixlərində Moskvadan dəvət olunmuş Pediatriya İnstitutunun psixoneuroloji şöbəsinin müdiri uşaq nevroloqu professor Ayaz Məmmədyarov tərəfindən nevroloji, patologiyalı uşaq, serebral iflici, tutma şəkilli qıcı olmalar, yaddaşın, diqqətin zəif olması, miqren və sair xəstəliklərin müayinə və müalicəsi həyata keçiriləcək 19-20-21 oktyabr tarixlərində əziz tamaşaçılar zəng edin, qeydiyyatdan keçin. O cümlədən Türkiyənin məşhur beyin və sinir cərrahı uzmanı dosent doktor Kamran Ağayev Medeira Hospitalında olacaq 20-22 oktyabr tarixlərində. Beyin şişləri, Parkinson xəstəliyi, epilepsiya xəstəlikləri, uşaqlarda beyin cərrahiyyəsi, ağrı müalicəsi. Bax, bu kimi xəstəliklərdən əziyyət çəkirsinizsə, 20-22 oktyabr tarixlərində Kamran Ağayevin qəbuluna düşə bilərsiniz. Medeira Hospitalında çox gözəl bariatrik şöbə fəaliyyət göstərir. Doktor Anar Namazov Medeira Hospitalındadır və bugünə qədər Azərbaycanda ən uğurlu mədə-kiçirtməni aparan da məhz Fransada ixtisaslaşmış doktor Anar Namazovdur. Artıq çəkidən əziyyət çəkənlər rahat şəkildə Medeira Hospitalına gedirsiniz. Hətta Anar müəllim sən axtarama görə endirimlər də edəcəkdir. İnşallah gedərkən sən axtaramın adını verin. Bundan əlavə bizim digər bir sponsorumuz, xüsusi sponsorumuzdur. Verazol qurd əleyhinə vasitə. Qeyd edeyim ki, Verazol qurd əleyhinə vasitə ən effektiv qurd xəstəliklərinə qarşı ən effektiv vasitədir. Bilirsiniz ki, qurd xəstəlikləri uşaqlarda immunitetin zəifləməsinə, allergiyaya, mədə-bağırsaq və sinir sistemi pozğunluqlarına səbəb olur ki, bu da gələcəkdə uşaq orqanizminin fiziki və əqli inkişafını ləngidir. Əgər uşaqlarınızda belə bir xəstəlik varsa, təbii ki, ən effektiv vasitə olan Verazol alacaqsınız. Verazol Respublikamızın bütün apteklərində satılır. Tabletlər böyüklər üçün, siroplar uşaqlar üçündür. Digər bir sponsorumuz Selenium Apteklər Mərkəzidir. Selenium Apteklər Mərkəzində Avropanın ən keyfiyyətli dərmanları var və tam təbii tərkibli dəz tamaşaçılar. Kimyəvi tərkibli dərmanlardan uzaq qaçın. Çünki daxili orqanlara, yəni ümumiyyətlə digər xəstəliklərə səbəb olur. Yəni, bunu mən sizə açıq deyirəm. Ona görə də hər birinizə özümə nəyi məsləhət görürəmsə, onu deyirəm ki, təbii tərkibli dərmanları alacaqsınız. Ən keyfiyyətli firmaların dərmanını alacaqsınız ki, bu dərmanlar da Selenium Apteklər Mərkəzindədir. Hətta evdə rahat oturacaqsınız, sifariş edəcəksiniz. Selenium Apteklər Mərkəzinin işçiləri elə dərhal sizin ünvanınıza gətirəcəkdir. O dərmanları Ulduz 11-33-33-ə zəng edə bilərsiniz. Bugünlərdə mən deməli Selenium Apteklər Mərkəzində oldum. Axı təkcə dərmanlar satılmır orada. Eyni zamanda tibbi avadanlıqlar satılır və təbii ki, kosmetoloji vasitələr satılır. Amma bugün tibbi avadanlıqlarla bağlı istəyirəm ki, davam edək Şahin. Elə bax, buradan başlayaq, tamaşaçılar da görsün. Məhsullarını ən keyfiyyətli, amma tam təbii tərkibli dərmanlarını əldə edə bilərsiniz. Bizə zamanında nənələrimiz, böyüklərimiz, analarımız hər zaman çalışırdı ki, kimyəvi qatqılı, kimyəvi tərkibli dərmanlardan uzaq tutsun. Amma bugün mən o tam təbii tərkibli dərmanlardan başqa sizə CityMed haqqında məlumat vermək istəyirəm. Bunlar inqalyasiya aparatlarıdır, yəni nebulizer aparatı belə də gedir, cihazlarıdır. Bunların demək olar ki, 4-5 çeşidi var bizdə. Uşaqlar üçün var, böyüklər üçün var. Bu tənəffüs yollarını belə deyək də buxar vasitəsinə, far vasitəsinə açmağadır. Yəni evdə də istifadə edir. Bəli, bəli. Bunun böyüklər üçün olanı da var, Nimo markasında. Sonra tonometrlərimiz var, masa üstü var, bunların da 3 çeşidi var və biləklikdən var. Sonra şəkər aparatlarımız var, şəkər aparatlarının stripləri var, bunların da çeşidləri müxtəlifdir. Orta Life markası var bizdə, korsetlərdir, bandajlar, biləkliklərdir.
Yəni, əziz tamaşaçılar, Selenium Apteklər Mərkəzinə müraciət edə bilərsiniz. Və digər sponsorumuz Narınc Uşaq Psixologiya Mərkəzidir. Bu ölkənin bir nömrəli psixoloji mərkəzidir. Mən bunun altını cızaraq söylüyürəm. Ölkənin ən peşəkar psixoloqları, mütəxəssisləri Narınc Psixologiya Mərkəzində, əziz tamaşaçılar. Mən akademiya elə belə adlandırmıram bu mərkəzi. Çünki bu mərkəzdə yetişdirilən onlarla psixoloq başqa mərkəzlərdə işə düzəlir. Niyə? Çünki Narınc Psixologiya Mərkəzində Elnur müəllim kimi böyük bir psixoloqun yanında yetişdirilir o gənclər. Və qeyd edim ki, Narınc Psixologiya Mərkəzində əgər autizm, kəkələmə, qorxular, psixoloji problemlər və bu kimi problemləriniz varsa, rahat şəkildə Narınc Psixologiya Mərkəzinə müraciət edə bilərsiniz. Yaxınlarda çox gözəl bir kitab, uşaq psixologiyası kitabı çıxdı. Davranış pozuntuları, kaprizlər, qorxular, yuxu problemi, nitqdə problem varsa, bax, burada hər şey yazılıbdır. Narınc Psixologiya Mərkəzindən əldə edə bilərsiniz. O cümlədən Narınc qəzetini, Narınc qəzetində də, yenə də Narınc qəzetində bizim dəyərli psixoloqlarımızın məsləhətləri var. Digər bir sponsorumuz Startumları, dadlı, ləzzətli, keyfiyyətli Azərbaycanımızın öz məhsuludur. Uduşlu dəyərli tamaşaçılar, gedirsiniz marketlərə, alırsınız, açırsınız, pul da udursunuz. Və qeyd edim ki, sağlamlığımıza da xüsusi təsir edir. Mədədə əgər həzm problemləri varsa, Startumları bunun qarşısını alır. Digər bir sponsorumuz Günə Ticarət Mərkəzidir. Ailəvi ticarət mərkəzidir. Türkiyənin ən gözəl geyimləri Şahnaz xanım sizi də ora göndərəcək. Türkiyənin ən gözəl geyimləri, kişi üçün, uşaq üçün, böyüklər, qadınlar, xanımlar üçün ən keyfiyyətli və ucuz geyimlər Günə Ticarət Mərkəzindədir. Təkcə geyimlərmi? Yox, eyni zamanda məişət avadanlıqlar, gözəl qab, qaşıq. Hər şey yəni, mətbəx üçün Günə Ticarət Mərkəzindədir. Bu günlərdə gözəl Mərdəkan şöbəsində oldum mən. Yaxın günlərdə yeni Günəşli qəsəbəsinə gedəcəm. Qeyd edim ki, Günə Ticarət Mərkəzi Mərdəkanda, yeni Günəşlidə, Höfsan qəsəbəsində, Binə qəsəbəsində, canım Həzə Aslanov metrosunun yanında yerləşən bir dənə də mağaza var. Hacı oradandır, burada salamlayıram hacını. Gedin, Sənax Daramın adını verin. O gözəl, belə deyək, geyimlərdən alın. Özə mövsümü geyimlər var, ucuz və keyfiyyətlidir. Təşəkkürüm var mənim X-Lady qadın geyimləri dükanına bugünkü gözəl geyimə görə. Bugün məni onlar geyimlə təmin ediblər. Neftçilər metrosunun yaxınlığında yerləşir əziz xanımlarımız. Gedin siz də X-Lady-dən gözəl geyimlərdən əldə edin. Askar Otelinə minnətdaram, bizim gələn qonaqlarımızı yerləşdirir. Orada qalırsınız, hə? Necə bir oteldir? Əhsən, Askar Otelini alqışlayaq, minnətdaram və Lalə xanım xəttədir mi? DNA testi üçün Medera Hospitalına, bizim baş sponsorumuz Medera Hospitalına mən müraciət etmişdim, amma deyirsiniz ki, mən istəmirəm. Bəs ilahə necə? İlahə, DNA testinin Azərbaycanda olmasını istəyirsən, yoxsa yox. Biraz sonra Lalə xanım suallara aydınlıq gətirəcək, amma ilahənin də fikri mənim üçün önəmlidir. Xoşqədəm xanım, uşağı böyüdən ana deyirsə, orada olsun, orada olsun. Siz özünüz fikirləşdirsiniz, sizdən deyil. Mən başa düşmürəm, əgər bu uşaq mənim uşağımdırsa və bu itibsə və Azərbaycandadırsa, mən xahiş eləyərəm, yalvararam ki, o burada testdən keçirilsin. Biz məhkəməyə vermirik. Aylar öncə qaynanasının yanından itkin düşən Çinarə. Öldürüb qaynanası qızıma. Əməkdaşlarımız Çinarə ilə bağlı hansı bölgəyə getdi? Sifəti tək qan idi. Və nələrlə qarşılaşdılar? Xoş qədəmi verilişik gəlib, ölüsün çıxadıblar həyatdan. Az sonra sən axtarıram da. Şanıs xanım, özünüzü ələ alın. Özünüzü ələ alın. Bu qədər əsəb, bu qədər stres lazım deyil. Yox, təbii ki, sizin yerinizdə olmaq, bu şeyləri yaşamaq lazımdır. Amma indi məsələ belədir ki, siz bura gəlmişsinizsə, kömək üçün gəlmişsiniz, düzdür. Kiməsə siz gəlməyə də bilərdiniz, gizli də saxlaya bilərdiniz, heç deməyə də bilərdiniz.
Amma indi gəlmisinizsə, bizim qonağımızsınız. Sağ olun. Gəlib indi siz bizim belə deyək, bizə qonaq gəlib bizi ağac alıb döyəsi döyüsüz ki, belə deyim mi? Estağfurullah. Affınıza sığınıyorum. Elə də konuşuldu ki, ya sanki bu holdingin sahibidir bu İlahi Hanım. Bu çocuk da sokakta acından öləndi. İllah ki, İlahi Hanım, bu sizin çocuğunuzu alın. İlahi qoy düşünsün ki, bu çocuğun gələcəyi də var. Elhamdülillah, şükür. Allahımdan başqa. İlahənin heç nəyi olmadığını bilirəm. Heç kimsəyə mühtac deyil Allahımdan, Resulundan başqa. Çox gözəl, Allah sizdən razı olsun. Rəbbimə şükürlər olsun. Yəni, deyirəm ki, ağaç lazımsa gətirin, verin, göy bizi dayacağınız. Estağfurullah, sən mənim evladımsan. Zarafat edirəm. Təbii ki, Lalə xanım, Medeira Hospitalının deməli, icraçı direktoru deyim. Mənim canım, gözüm gözəl Lalə xanım, xoş gördük sizi. Adı kimi, özü də çiçəkdir. Salam, xoş gədəm xanım. Lalə xanım, xoş gördük sizi. Salam, salam, xoş gədəm xanım. Mənim bu, mənə müraciət eləyən öncə o dərdimi deyim, sonra keçin bu məsələyə. Mənə müraciət edib gələn ora xəstələri xahiş edirəm, yaxşı qəbul edin. Yaxşı qəbul edin. Buradan Qədir bəy də sizin Medeira Hospitalının çox məşhur və gözəl həkimi, terapevt Qədir bəyi mən buradan salamlayıram. Xahiş edirəm, ora xəstələr göndərəm, onları yaxşı qəbul edin. Bugün sizin tərəfdən 5 xəstə gəlib, hamısı həkimlər tərəfindən qəbul olub, müayinədən keçiblər. Çox sağ olun. Yəqin ki, artıq sizə müraciət edəcəklər, öz məmnuniyyətlə. Çox təşəkkür edirəm. İndi Lalə xanım, məsələ belədir. Yəqin ki, izləyirsiniz siz də efiri. İlahə xanım öz övladını axtarırdı. Şahnaz xanım Türkiyədən gəldi. Mən də sizə DNA üçün müraciət etmişdim. Şahnaz xanım DNA-dan imtina edir. Mən burada etdirmək istəmirəm. Amma əslində artıq yeni qaydalar çıxıb nə? Buyurun, siz də danışın. Sizin də fikirlərinizi eşitmək istəyirəm. Qanunlarımız çox təəssüf ki, icazə vermədiyinə görə məhkəmə qərarından sonra biz bu DNA analizini həyata keçirilə bilərik. Məhkəmə qərarı olmalıdır. Məhkəmə qərarı olmadan Azərbaycanda DNA testi edilə bilməz. Yəni, məhkəmənin qərarı olmalıdır ki... Ondan sonra... Evet, mən biliyordum, onun üçün belə ötürəm. Siz vəb şey istəmirdiniz heç olsun. Şəfqə hanım, mən də o qədər inayi deyiləm ki, yoğurdum, yapdım, hazır getirib İlahənin qucağına cöcüq verəcəm. Biz özümü üçün bunu istəyirik. Doğru, efendim. Lalə xanım, sizə təşəkkür edirəm. Lalə xanımla sağollaşaq. Əgərləri bu valideyni evlatlıq məsələsi olsa, onda məhkəməyə müraciət eləmək lazımdır və məhkəmə tərəfindən... İndi Şəfiqə xanım, İlahənin vəkili olursunuzmu? Niyə olmuram ki? Çünki məhkəməyə müraciət etmək lazım. İlahə qurbandı oluram vəkili. İlahə... Məhkəməli doyan, buyan, belə uzatmaq istəmirəm. Nicat məni qəbul edir. Özədə yətdirəcəm. Bu da təridə məşəkdir. Nicat məni qəbul, mən də 100% bilirəm, o mənim oğlumdur, o da bilir, mən onun anasıyam. Bu düzgün deyil, xoş qədəm xanım. Necə o nə haqqa Çocuğun nifrətini qazanmaq istəmiyorum, anladın mı? Bir saniyə, həqiqətən mən şok içərisindəyəm. Axı, niyə, necə, yəni, sən, yəni, təsdiq olunmamış bir ananı necə qucaqlayıb deyə bilərsən bu mənim ananı? İnanıyorum ki, o olduğuna inanıyorum. Axı, inanmaqla deyil, mən də inanıram ki, hanı o nənəm. Nənəm mənim nənəmdir. O gözəl nənə mənim nənəmdir. Elə şey olmaz axı, necə? Peki, şöyle bir şey söyləyəcəm. Sizin yerinizə vəkil gedir, sizi müdafiə eləyir. Sizin yerinizə DNA test olunur. Şəxsən mən çox istəyərəm bu test olsun və bugün bu xanım başı uca şəkildə çıxsın. Biz onun hamımız təşəkkür eləyərik ki, çox sağ olun. Çox təşəkkür eləyirik ki, yəni hər qadının işi deyil. Oğlanı böyütsün, bu yaşına çatdırsın və gətirsin, çıxartsın ortaya, desin ki, bunun əsl anası mən deyiləm, bu anadır. Yox, Şahnaz xanıma burada kimsə bir şey deyil. Yəni, Şahnaz xanım bir həqiqətən də 17 il baxdığı üçün bu uşağa mən sizin qarşınızda baş əyirəm. Həqiqətən böyük. Siz əsil anasizsiniz. 19. Əsil anasizsiniz. Əsil qadında sizsiniz. İlahənin haqqı yoxdur. Bunları qoyuram bir kənara. Amma mən durub Nicatı götürüb İlahəyə verə bilmərəm axı. Olsun da Nicat.
Layihəni olur. Hiss eləyin ki, nicəsin olur. Axı, mən atmamışam, ay Şəfiqə. Yox, belə deyil ki, mən hiss eləyirəm ki, mənim oğlumdur. Onda sünki olsun. Hisslə olmur, Nicat, hisslə olmur. Yəni, hisslə burada hisslənilən bir insanı. Mən deyirəm ki, olsun, bax, əlləri də elə tutubdur ki, İlahənin əllərini elə tutub ki, elə bir kimsə İlahəni bunun əlindən alacaq. İlahəni kimsə sənin əlindən almır. Amma bu DNA olmalıdır. Burada yox. Hisslə Maya da gəldi bura, dedi ki, mən İlahəni anam bilirəm. Azərbaycanın əlinə o evrak girməyəcək. Öncə ben görəcəm. Şahin, bir saniyə. Sonra çox istəyirəm, bir saniyə, Təranə xanım, biz artıq o məsələni qapadın, xahiş edirəm. Qapadın. Bir dəqiqə. Sizə bir saniyə xahiş edirəm ki, Təranə xanım, mən sizə dedimsə ki, qapadın, lütfən qapadın yəni. Çünki bizim redaktorlarımız orada əziyyət çəkir. Bəlkə evinizə gəlib, sizin uşağı, sizin, İlahə, bağışlayıb bu sözü deyirəm. Sizin əlinizdən alan, alacaq bir şəxs başqa bir məqsədi var. Necə istəmirsən bu DNA-nı? Ay Şahnaz xanım, sənin üçün istəyirəm bu DNA olsun. Mən dedim ki, kəndim yaptırıb, o gündə uçaqdan sizə gələcəm. Siz özünüz edəcəksiniz. Evet, burada da qurbanını kəsəcəm. Hə, tamam, daha yaxşı. O kağıdı ben kendim getireceğim size. Elhamdülillah, şükür, ya Rabbim, sen bu üçünü... Yani deyirsiniz, məhkəməsi zatsız Türkiye'de evet, size bu DNA'nı... götürür. Nədən? Nədən? Məhkəmə olmalıdır. Evladlıq məsələsi Türkiyədə də, Azərbaycanda da bu məhkəmə var. Sokaqda mı qalıb ki, ilahiyə sığınsın? Anlada bilmiyorum ki, ondan yana bir çatışırıq. Buyur, Nicat. Konuşur musun ya? İstemiyoruz, DNA da istemiyoruz. Biz inanıyoruz yani. Birbirimize inanıyoruz. Biz dolandırıcı da değiliz. Ama çölde birbirine inanacak diyece memnun oldu. Hayır, onu siz anlayamazsınız. Esa, Nicat, size kimse dolandırıcı demir, kimseye fırıldakçı demir. Öyle bir insan değiliz zaten. Öyle yani kimse size öyle demir. Ben diyorum ki, bu yazık Şahnaz Hanım 17-19 il əziyyət çekip, evlat büyütmüyüb ki, bu günleri kimse, belki ilahe karşısındaki, belki bir başkası, ben o anlamda diyorum. Şahnaz Hanım. Hoş geldin hanım. Zaten bir günler gelecekti. Nicat olmasın, ilahe olmasın, kim olur olsun. Bu bir candı. Qurban olduğumu Allah əgər yazıbsa bu dünyada görüşmək. Burada görməsək də, o bir dünyada bunlar qavuşacaqdır. Amma bir saniyə, bir saniyə. Biz söz deyirik sizə. Allah eləməsin, mən sizə qurban. Bax, necə olur ki, siz 17 il oğlu böyütmüsünüz. O, 19 il olsun. Amma mən inanmıram, o 97-də olmayıb. Yəqin orada, bu 2000-ci ildə olub indi o. Yəqin o, ilahə yalandan deyir onu yenə, dəyişdi fikrini. Yox, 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 ilahə yalan demir. Doğru deyir. Mən hər halda mənə inanın. Bax, xayiş edirəm bir söz deyim. Bax, bu şey, Şahnaz xanım 19 il uşaq böyütsün, ondan sonra uşaq getsin ilahəni qucaqlasın, əlindən tutsun, desin mənim anamdır, o orada tək otursun, onlar orada cüt otursun. Mən şəxsən 19 il oğul böyütsəydim, mənim içimdə bir qısqanclıq yaranardı ki, buna baxıq, birdən bu uşaq məni atar. Mən belə fikirləşirəm, o mənim evladım deyil. Bir saniyə, o gün mən burada... Bayıldım ya dediniz, yalandan bayıldınız. O günləri bu çocuğun tepkisi... Siz birinci dəfədən gəlib elə-belə, mən ayrı söz dedim. Dedi ki, siz danışmadan belə etdiniz. Bəli, danışmadan. Mənim içimdə siz danışandan geldim. Acaba olursa ben ne olacağım? Şahnaz xan, qulaq asın. Efendim? Siz indi danışıb, araşdırılıb, elə ürəyiniz geçsəydi, mən sizə inanardım. Siz içəri girən kimi ürəyiniz geçdi. Bilirsiniz nədən? Ağladınız, mən sizə inanmıram. Bir saniyə. Əşi, nəyə masanalı? Bu demək deyil ki, o haqsız şey demək deyil. Xanım emosionaldır, qeymi ilə belə emosional olduğu görünür. Onlara sən qısqanmalısın. Sadəcə bu qısqanmalısın. Aha, burada bir şov göstərim, eləmə. Şov lazım deyil mənə. Mənim tərbiyəm içindən gəlməlidir. Ay, Şahnaz xanım. Mən Türkiyəyə bildikdən sonra olacaq. Susarıq, gəlin burada susaq. Sizin göstərdiniz şovdur. O çocuğun nifrətini kazanamam mən. O zaman nifrəti ilə bunu qaybedirəm. Adamın içində bir şey qaynıyor. Özü də vurğulurdu ki, Nicatımız davamlı Allaha dua edirmiş ki, nə vaxtca bir anam gələcək, anam çıxacaq. Hətta anasına vurğulayıb ki, televizorda baxanda. Deyir, mən televizorda baxdım İlahəmə. Burada
övladını böyüdən anaya çox biraz üzərinə çox getdilər. Yəni mən bundan razı deyiləm. Biriləri oradan iftira atır, pərviz bilər filan. Bu ana əziyyət çəkir, övladını böyüdüb illərlə, əsl anası odur. Həqiqi mənə də Peyğəmbərimiz s.ə.v-in o kəlamını yerinə yetirib ki, bilməyiblər bu uşaq yetim, Peyğəmbərimiz buyurur ki, kim bir yetimi böyüdərsə mənimlə cənnətdə belədir. Bu qədər yaxın olacaq. Ona görə də o ananın haqqıdır, evladı əlbəttə ki, o yoxladılsın, bilsin ki, mənim anam budur. Amma yoxlatmaq deyirlər ki, istəmir. Yox, yox, o evladın haqqı yoxdur. Yoxladılmalıdır, bilməlidir ki, onun evladı. Yəni biz də deyirik ki, bu olmaz. Bəlkə bir cinayətkar daxil olacaq ya o evə, ya bu evə. Biz düşünmür, mütləq yoxlanılmalıdır. Türkiyədə qoy yoxlatdırsın. Əl-ələ də tutsunlar, mehriban da olsunlar. Hətta öz övladı olmasa yenə də sevsin ilahi onu. Bunlar başqa şeydir. Hətta olsa belə desin ki, mənim anamdır. Bəli, anamı tanıdım, amma ki, o qadının haqqıdır. Onunla bərabər ağlayanda ağlayıb, xəstə olanda xəstə olub. Heç kimsə qadının əlini ala da bilməz onu. Özü yoxlatdı. Yox, istəməmək deyil axı. Görürsünüz mü, İlahi xanım da Nicat da deyir ki, biz DNA istəmirik. Mən bilirəm ki, bu mənim oğlumdur. Hansı sən hardan bilirsən İlahi? Hər halda düşünsünlər. Öz dərdləri ilə bura gələn insanlar var. Mən onlara da söz verə bilmədim. Sizə söz verəcəm Şahnaz xanım, bir dəqiqə. Hardan gəlmisiniz? Masallıdan. Nədir problemin? Mənim bir körpəm şikəstdir. O birinin necə? Körpəmin biri şikəstdir. O birinin də gözü əməliyyat olunmalıdır. Gözü əməliyyat olunmalıdır. Bu həftə olunmalıdır. Həkimlər deyib ki, gözü görürmü? Bəli. Cahit həkimin yanı. Mənə deyirlər ki, buradadır. Uşağı gətirmisən? Bəli. Haradadır uşaq? Yaxşı, uşaq içəri gəlməsin. Mən buradan doktor Cahit Şahbazova, bizim bir nömrəli göz doktorumuz, mənim canım, qardaşım, yüzlərlə insana, bizə danışdan, səni axtarıramdan gedən yüzlərlə insana həyat verən, nur verən gözəl insan. Rica edirəm ki, bu xanıma, bu imkansız xanıma yardım et. Mən indi bizim əməkdaşlarımız buradadırsa, o uşağı gətirin bura studiyaya, mən görmək istəyirəm uşağı. Vaxtımız reklamlara çıxırıq. Mən Cahit bəy ilə bağlantı qura bilmirəm. Reklamlardan sonra bağlantı qurarıq. Bizim tibbi ekspertimiz Təranə xanım buradadır. Yaxınlaşdınız mı reklam arasında? Yaxınlaşın Təranə xanıma. Təranə xanım qeydiyyatı alacaq. Uyğun həkimlərə yönləndirəcək. O həkimlərə də hansılar ki, kömək etmək üçün bizə söz veriblər. Hamısını buradan salamlayıram və dərin təşəkkürümü bildirirəm. Arzu xanım, gəlin bura. Günlərdir ki, buradadır. Sən axtaramın axtarış qrupu Lənkərana getdilər. Aylardır qaynanasının evindən yoxa çıxan Çinarə üçün. Ana Arzu buradadır. Əyləşin. Ay, Şahnaz xanım. Bu nə olaylardır bilmirəm. Cahit Şahbazovun yanına göndərdiyimiz xanım gəlsin. Gəlin buraya. Uşaq da buradadır, hə? Uşaqla gəlmisiniz. Cahit bəylə çox təəssüf edirəm, əlaqə qura bilmirik. Amma Cahit Şahbazov o qədər böyük bir ürəyə sahibdir ki, inanıram ki, buradan göndərik, o eşidəcəkdir və götürəcəkdir, hə? Adı nədir mənim gözəl qızımın? Fatimə. Ay, nə qədər elə gözləri də Cahit Şahbazovun gözlərinə oxşuyur. Şövqi bu gözləri göstər. Elçin, gözləri görmək istəyirəm mən. Çıxart gözlüyü. Ay, bu gözəlliyə bax. Ay, eynən gözlüyü də, amma gözlüyü uşağın burnunu nə günə qoyubdu? Niyə buna fikir vermirsən? Yaxşı, çıxsın, çox gözləməsin. Cahit Şahbazovun yanına göndəririk. Əməkdaşlarımız əlaqə saxlayacaqdılar. Siz buyurun. İlkinim var burada mənim. Söz vermişdim ona ki, gəlsin mənim gözəl ilkinim. Anası üçün gəlmişdi. Mənim gözəl oğlum, bizim əməkdaşlarımızın sujeti var, amma anam budur, hə? Sən sevin ki, belə bir oğlum var. Sabahları buradasınız. Arzu xanım. Şəfqə xanım, mən indidən sizdən xahiş edirəm. Bu iş böyük bir... Həqiqətən də dəhşətli bir hadisədir. Araşdırmalar var. Təbii ki, burada sizi qane etməyəcək şeylərin olacağını mən bəri başdan bilirəm. Amma Arzu xanımın vəkili olmanızı istəyirəm.
olarıq, niyə olmuruq ki, hüquqlarımız var. Arzu xanımın qızı aylar öncə Lənkəranda öz qaynanasının evindən yoxa çıxıb əziz tamaşaçılar. Amma o qədər maraqlı məqamlar var ki, bu araşdırma zamanı o qədər maraqlı məqamlar var ki, mənim sizə bir sualım var Arzu xanım. Daha öncə qızınız Çinarə evdən çıxmış mıydı? Qaçmışdı mı? Xeyr, xeyr. Heç vaxt? Heç vaxt. Mənim evimə gəlib, mənim yanıma. Siz bizim qarşımıza tələb qoymuşsunuz ki, qaynana bu studiyaya gəlməlidir. Bəli. Gəlməlidir. Bilmək istəyirəm, uşağıma nə edib. Siz qaynananın evinə gedib soruşa bilmirsiniz? Gedirəm üstümə, hücum çəkir. Hücum çəkir mənim üstümə. Qaynana ilə heç belə qızınız... Nalayıq sözlədir, hücum çəkir üstümə. Gedə bilmirəm. Mən o qaynanaya buradan müraciət edirəm ki, xahiş edirəm studiyaya gəlin. Mən Lənkəranda yaşayır həmən xanım da. Yəni, mən ümid edirəm ki, gələcəkdir mənim sözümü eşidəcək. Kinəbəs xanım gələcəkdir, mən buna solmazdı deyə müraciət edilər. İtkinlərimiz gəlsin, Şahin. Bir xanımın deməli şəklini vermişdik biz ekrana. Cabbarova anabacı Məlikağa qızı, öz qızı deməli göndərmişdi bu şəkili. Xanım ağlayaraq zəng elədi ki, ay, xoş gedəm xanım, mən öz rəfiqəmin evindəyəm. Deyir, getmişəm orada. Keçək buradan. Gənclər kimi də Şəfiqə xanım da, yəni 63 yaşı var. Keçək vəzirin şəkilinə, xəbərlər var vəzirlə bağlı. Əfkarov vəzir Mübariz oğlu Bərdənin divan kəndindən yoxa çıxıbdı. Oktyabr ayının 9-unda zənglər gəlir, amma yəni tamaşaçılar diqqətlə baxın bu şəkilə, daha dəqiq olsun. Sabahları mən istəyirəm ki, anası və atası burada olsun. Başqa şəkilləri yox. Mən istəyirəm, bu oğlanın anası və atası burada olsun. Vəzirin ata və anasını, yaxınlarını sabah studiyamıza istəyirəm. Əfkarov vəzir Mübariz oğlu axtarılır. Anabacı xanımla əgər Şahin bir bağlantı qursanız çox sevinərdim. Sponsorlarımız haqqında deməli məlumatlardan keçək. Baş sponsorumuz bizə deməli Medeira. Baş sponsorumuz Medeira Hospitaldır. Artıq çaşıram. Medeira Hospitaldır. Bütün şöbələr Medeira Hospitalında fəaliyyət göstərir. Medeira Hospitalında reabilitasiya, travmatologiya, rekonstruktiv cərrahiyyə şöbəsinin həkimləri doktor Ceyhun İsmailov, Renat Murtuzayev, Gülnara Nuruzadə tərəfindən avtoqəza və müxtəlif travmalardan sonra yaranmış qırıqların əməliyyatı, yanıq yarası, çapıqlar, diabetik yara, yataq yaraları, müxtəlif dəri defektlərindən əziyyət çəkən xəstələrin rekonstruksiyası və əməliyyatları çox uğurla həyata keçirilir. Əziz tamaşaçılar, buyurub gedə bilərsiniz. Digər bir həkim, doktor Qədir Həsənov, terapevt, kardioloq. Dünən də bizim studiyamızda oldu. Mən indi bir-bir xəstəlikləri sadalayıram, əziz tamaşaçılar. Aranızda belə bir xəstəlikdən əziyyət çəkənlər varsa, dərhal qeydiyyatdan keçin. Qədir Həsənov mənə söz verib ki, pulsuz müalicə olunacaqsınız. Qida borusu xəstəlikləri, mədə xoraları və 12 barmaq bağırsaq xəstəlikləri, qastrit, qaraciyər və öd kisəsi xəstəlikləri, nazik yoğun və düz bağırsaq xəstəlikləri, bronxit, ürəyin işimi xəstəlikləri, reumatizm, miqrem və s. Bir də o qızdırmanın enib qalxması ya çox yüksək olur, ya da çox aşağı olur. Bax, bu xəstəliklərdən əziyyət çəkirsinizsə, Medeira Hospitalının tanınmış və peşəkar həkimi doktor Qədir Həsənov sizin yolunuzu gözləyir. Sən axtarramın adından gedin. Startumları da digər bir sponsorumuz, dadlı, ləzzətli, keyfiyyətli öz məhsulumuzda əziz tamaşaçılar. Biləsiniz ki, əl dəymədən hazırlanır startumları. Uduşludur, uduşlarda yalnız puldu. Gedirsiniz marketləri açırsınız, pul tapacaqsınız, biləsiniz. Startumları sadəcə asudiyə vaxt əyləncəli keçirmə vasitəsi deyil, eyni zamanda sağlamlığın üçün gərəklidir. Mədə qıcqırması həzm prosesinin problemlərində köməyinizə çatır. Əlaqə nömrələrini xatırladıram. 077-705-00-051-708-78-88. Digər bir sponsorumuz Selenium Aptekler Mərkəzi, dediyim kimi Selenium Aptekler Mərkəzində çox gözəl Avropanın tanınmış firmalarının deməli dərmanları satılır. Əziz tamaşaçılar, keyfiyyətli dərmanlar alın ki, xəstəlikdən də canınız tez qurtarsın. Revamega balıq yağı Selenium Aptekler Mərkəzindədir. Uşaqlarınızın yaddaş, məntiqi, fikir dağınıqlığı təkcə uşaqların mı, həm də böyüklərin. Bax, bu problemləri varsa, uşaqlar dərsləri yadında saxlaya bilmirlər. Bax, bu kimi problemlərdə mütləq və mütləq balıq yağı içməlidirlər ki, Revamega
altını cızaraq söyləyəcəm ki, bizim deməli ölkəmizdə ən belə keyfiyyətli balıq yağlarından biridir. Plabronxa öskürək dərmanıdır. Təkcə bəlğəmli və quru öskürək üçün gedib ayrı-ayrı apteklərdən axtarırsınız ki, ay quru olsun, ay bəlğəm üçündür. Plabronxa tam təbii, tərkiblidir. Nanə, bağa yarpağı, heyva şirəsi. Ümumiyyətlə bizim nənələrimizin bizim zamanımızda dəmləyib verdiyi o bitkilər ki, vardı, onların hamısı plabronxanın içərisindədir. Tam təbii, tərkiblidir. Öskürək üçün ən effektiv vasitədir. Bütün apteklərdə var. O cümlədən Selenium Apteklər Mərkəzindən sifariş verə bilərsiniz. Selenium Apteklər Mərkəzinə eyni zamanda köp əleyhinə, qəbizliyi aradan götürən, eyni zamanda qarın işləməsinə qarşı ən effektiv vasitə deməli ki, enzim. Doğru mu dedim Təranə xanım? K-enzim deməli vasitə tableti satılır, dərmanları satılır. Bilirsiniz ki, adətən bu cür dərmanlar donuz mənşəli olur. Amma K-enzim belə bir dərman deyil, yəni donuz mənşəli deyil. Köp əleyhinə ən gözəl, ən effektiv vasitədir. 2 dəqiqə köpü götürür, eyni zamanda qəbizliyi aradan götürür və qarın işləməsinin qarşısını alır. Digər bir sponsorumuz Günel Ticarət Mərkəzidir. Türkiyənin ən keyfiyyətli geyimləri uşaqlar üçün, böyüklər üçün, qadınlar üçün hamısı Günel Ticarət Mərkəzindədir. Mövsümün ən gözəl paltarları Günel Ticarət Mərkəzindədir. Hacı, buradan sizə müraciət edirəm. Mənə geyimlər göndərin. O gözəl geyimlərdən, gözəl ayaqqabılardan. Düzdür, bugün öz qardirobumdan ayaqqabı geymişəm. Amma istəyirəm ki, Günel Ticarət Mərkəzindən o gözəl ayaqqabılardan mənim üçün də göndərsinlər. Təkcə geyimlər deyil, tamaşaçılar eyni zamanda məişət avadanlıqları da satılır. Eviniz üçün lazım olan çox gözəl qab, qacaq, qazan, nə bilim, nə əşyalar var, mətbəx əşyaları, hər biri Günel Ticarət Mərkəzindədir. Evinizdən çıxırsınız, gedirsiniz, birinci mərtəbədə geyimlərinizi alırsınız, kişilər, qadınlar, uşaqlar üçün. İkinci mərtəbəyə də çıxıb eviniz üçün əşyaları alırsınız. Şəfqə xanım, bir dəfə ora get də, nəvələriniz var, niyə getmirsiniz? Yox, geyimlər üçün də gedə bilərsiniz. Deməli, Narınç Uşaq Psixologiya Mərkəzlərdir. Digər bizim sponsorumuz. Qeyd edim ki, Narınç Uşaq Psixologiya Mərkəzində peşəkar mütəxəssislər tərəfindən ailələrlə, yeni yetmə, abituriyentlər və uşaqlarla aparılan psixoloji məşğələlər, logopedik iş, klinik, müalicəvi bədən tərbiyəsi kimi xidmətlər, övladlarınızın autizm, kəkələmə, dislalya, serebral iflic, psixinit inkişaf ləngiməsi, hiperaktivlik, diqqət yayınlığı, qorxular. Bax, bu kimi problemləri Narınç Psixologiya Mərkəzinin peşəkar psixoloqları aradan götürür. Akademiyadır. Həm öyrənməyə gedirsiniz, həm də övladlarınızı belə deyək ki, gözəl sağlamlığına qovuşdurur. 9-cu mikrorayonda Xalqlar Dostluğunda gənclik filialı var. O cümlədən Gəncə filialı. Buradan deyim ki, gələn həftə Narınç xanım, gələn həftə olacaqsınız da, Gəncədə olacaqdır. İndidən qeydiyyatdan keçin. Narınç xanım, bəlkə nömrələri deyəsiniz Gəncə filialının. Xüsusən Gəncə filialını istəyirəm. 055-434-2700 434-2700 Yəni, zəng eləyin, qeydiyyatdan keçin, əziz tamaşaçılar. Qeydiyyatdan keçin, Narınç xanım, xahiş edirəm. Sən axtaran adından gələnlərin hər birini qəbul eləyəcək. Hər zaman edirsiniz, amma qəbul edin. Bugün Narınç xanım üçün gələn var. Bilmək, siz gəlmişsiniz, hə? Nədir problem? Nəvənizlə bağlı, nə problemi var? Xahiş edirəm, verilişdən sonra Narınç xanım qəbul eləyin, ya da ki, gün təyin eləyin, sizin mərkəzə gəlsinlər. Reklam arası yaxınlaşsınlar. Verazol, qurd əleyhinə vasitə, digər bir sponsorumuz, ən effektiv vasitədir, xüsusi sponsorumuz özdə Verazol, qeyd eləyim. Gigiyenik qaydalara riayət etməyəndə yaranır bu xəstəlik və qeyd eləyim ki, əgər deməli, ailədə bir nəfərdə varsa qurd xəstəliyi, ailənin bütün üzvləri yoxlamadan keçməlidir. Çünki ailədə bir-birinə keçmə ehtimalı var. Onun üçün də nə edəcəksiniz? Verazol, əgər belə bir xəstəlik varsa dərhal müalicə olunacaq və təbii ki, ən effektiv vasitə nədir? Verazoldur. Siroplar uşaqlar üçün, tabletlər böyüklər üçün sadəcə dozalanmaya fikir verin ki, tez sağalasınız. Və necə? Bizim əməkdaşlar deyir ki, arzu ilə bağlı. Xatırlatmamız var idi mi? Neçə dəqiqədir mənə deyin. İzləyək.
Arzu xanım, sizə xəbərimiz var. Arzu xanımın qızı aylar öncə qaynanasının evindən yoxa çıxıbdı. Arzu xanım iddia edir ki, qızım öldürülübdü. Böyük bir araşdırma olacaq Şəfiqə xanım. Böyük bir araşdırma olacaqdır. Bizim əməkdaşlarımız Lənkərandan geri döndülər keçən gün. Amma bu DNA məsələsi ilə bağlı bütün tamaşaçılar etiraz edir sizə. Mən sizə açıq deyirəm. Bütün tamaşaçılar, Şahnaz xanım, sizə etiraz edir. Bizim telefonlarımızda zəng dayanmır, əziz tamaşaçılar. Hər kəs deyir ki, nəyə görə Şahnaz xanım DNA-nı istəmir və insanlar deyir ki, biz şübhələnirik. Başqa yerdə özəl də yoxdur. Onlara necə nə? İndi siz bura çıxmısınızsa ictimailəşibdir dünyalara. Onlara nə deyə bilməzsiniz? Özəldə yaptıracam. Cevabını da inşallah. Hayırlısı haqqımızda nətsə. İlahə, sən bir daha düşün. İlahə, sən belə düşüb belə Şahnaz xanımın yanına Türkiyəyə gedə bilməzsən dünya üçün. Ben alacağım, ben boyasız yerindən. Doktorla konuşmuşam. Xoş gəldim xanım, mən birinci bura gəldim, sizə güvəndim, gəldim, sağ olun, çox sağ olun. Yəni, gətirdiniz, tapdınız, belə olsa da, olmasa da, yəni bir balaca bir ürəyimi sakitləşdirdiniz də. Çox sağ olun, Allah sizdən razı olsun. İndi Nicatın da üstündə anasının haqqı var, böyük haqqı var, o böyüdür. Yox, siz özünüz dediniz ki, Nicatın anasının təbii ki, haqqı var. Amma siz özünüz dediniz ki, mən istəmirəm, mən bəlkə səhv eşitmişəm. Anası istəyirsə, Türkiyədə olsun, olsun. Yox, əgər olmağını istəmirsə... Siz ümumiyyətlə dediniz ki, Nicat da dedi ki, mən istəmirəm deniyə olsun. Elə dedin mi, Nicat? Mən də istəmirəm. Niyə istəmirsən? Çünki mən bilirəm ki, o mənim oğlumdur. Haradan bilirsiniz? Yoldan kim keçirsə deyəcək ki, o mənim oğlumdur. Yoldan keçən gəlmişdi də biri. Niyə demədim ki, gətirin içəri? İlahə, düzgün deyil o. Mütləq DNA olmalıdır. Yəni, inşallah anası DNA-nı yaptırar, DNA-nı gətirər bura cavabını. Yoxlaşıram, mən kəndim yaptıracam sizə söz. Mən zaten böyle... Kolay-kolay verməm. Bir şey, bir məsələ maraqlıdır. Şahnaz xanım gedəcək. Amma bizə əsas lazımdır İlahə xanım, bir də ki, Nicat. Şahnaz xanım öz qanını yoxlamayacaq ki. Bizə Nicat xanım İlahə lazımdır. Şahnaz xanım, əgər Nicat yoxlatdıracaqsa Türkiyədə, bəs İlahə nə eləyəcək? İlahə də gedib yoxlatmalıdır. Anlamadım. Yəni, deyir ki, Nicatı yoxlatdıracaqsan. Bəs yoxlanmalı. Saçından, dırnaqından alacam, götürəcəm. Necə, yəni bizə qanla yoxlamaq lazımdır, saçından nə ilə yoxlayacaq? O da onları, o yoxlamada var. Amma əsas genetik yoxlamadır. Şahnaz xanım, bəlkə bizdən nələrisə gizlədirsiniz. Allah eşqinə mənə bir doğrunu deyin, mən də bilim. Vallahi, billahi, heçin, mən ortada qalmışam. Vallahi, nəyisə gizlədirsiniz. Mənim kim deyir, bunu ürəyim deyir, qəlbim deyir ki, Şahnaz xanım nələrisə, bəlkə də həqiqətən doğludur. Qabaqçadan elə hər şey bilinibdir. Həmşirəsini getsin, bulsun bu metri sırasını. Mənim ilə işinə yox. Tibb bacısını mı gətirək bura indi? O uşağı sizə satan. Nicatı sizə satan qadını. Sən tanıyırsan mı? Allahım, sirlər açılır mən. O bilmiyor ki, o bırakmış. Nə baş verir? Nə baş verir? Mən şoxdayam, yəni. Vallahi şoxdayam. Bu belə...